Rusiya prezidenti Vladimir Putin və Ermənistan baş naziri Nikol Paşinyan arasında telefon danışığı olub. Paşinyan bildirib ki, İrəvan indi Bakı ilə birbaşa danışıqlara üstünlük verir. O hesab edir ki, Azərbaycanla birbaşa danışıqlar müsbət nəticələr verir. Qeyd etməliyəm ki, siz də fikir verdiniz, artıq uzun zamanda Azərbaycanla iki tərəfli formatda iş gedir və bu müsbət nəticələr verir. Ötən ilin dekabrında verilən birgə bəyanatlardan başlayaraq bu il aprelin 19-unda verilən bəyanatla davam edir. Dünən delimitasiya ilə bağlı komissiyanın işinə dair əsasnamə imzalanıb və nə qədər ki, iki tərəfli format nəticələr gətirir, biz bunu davam etdirəcəyik, deyə Ermənistanın baş naziri mətbuat konfransında bildirib. Eyni zamanda Paşinyan Rusiya prezidenti Vladimir Putinlə telefon danışığı zamanı qeyd edib ki, İrəvan indi Bakı ilə birbaşa danışıqlara üstünlük verir. O, həmçinin danışıqları davam etdirmək üçün Azərbaycan prezidenti İlham Əliyevlə iki dövlətin sərhədində görüşməyə hazır olduğunu da nəzərə çatdırıb.